Kaşların kamandır ala gözlerim, her baldan şekerden şirin sözlerim. Gel benim sevgilim, ey nazlı dilberim. Gel benim sevgilim, ey nazlı dilberim. Ben seni sevmişim, koy bilsin eller. Ben seni sevmişim, koy bilsin eller. Ay kız, ay kız, ay kız, gel lan balınca. Senden el çekmem benim olunca. Ay kız, ay kız, ay kız, gel lan balınca. Senden el çekmem benim olunca, benim olunca. Benim ki varlığım sana bağlıdır. İntizar çekmekten sinem dağlıdır. Bilirəm sevirsən amma ki nədən? Bilirəm sevirsən amma ki nədən? Eşqini qəlbində sən gizlədirsən, eşqini qəlbində sən gizlədirsən. Oğlan, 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 gəlmə dalımca. Sənə yar demərəm nişan olunca. Oğlan, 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 gəlmə dalımca. Sənə yar demərəm nişan olunca. Ay kız, ay kız, ay kız, gel lan dalımca. Senden el çekmem işim olunca. Ay kız, ay kız, ay kız, gel lan dalımca. Senden el çekmem işim olunca. Nişan olunca, nişan olunca, nişan olunca. Xoş gördük sizi, hörmətli tamaşaçılar, əziz, istəkli və dəyərli dinləyicilərimiz. Sabahınız xeyirli, gününüz şən, ömrünüz firavan, həyatınız isə əminamanlıq içində keçsin diləyirik. Bu bizim ən böyük arzumuzdur. Səhər sovqatı ilə görüşünüzə gəlmişik. Hər zaman olduğu kimi bugünkü gündə də əli boş deyilik. Dolu bir xurcunla gəlmişik sizin görüşünüzə və səhər-səhər əhvalınızı yüksəltmək üçün qonaqlarımızla birlikdə musiqi və poeziya, eyni zamanda müdrik kəlamlardan sizlərə al-əlvan bir çələng toxuyacağıq ki, uzun müddət hələ bu veriliş sizin yaddaşınızdan silinməsin. Bunu biz əminliklə söyləyirik. Çünki bugün də bizim verilişimizin qonaqları çox tanınmış söz sənət adamları, sevilən şairlərimiz Cuğatel İsa qızı və Zahməddin Ziyadoğludur. Xoş gəlmisiniz bizim proqramımıza. Çox sağ olun. Səhər sovqatına mən də əminəm ki, siz də heç dəri boş gəlməmisiniz. Ürəyinizə necə gözəl sözlər, necə gözəl fikirlər və şeirləri töhfə olaraq təbii ki, bizə gətirmisiniz. Amma icazənizlə bizim məclisimizə təşrif buyuran digər qonaqlarımızı da biz təqdim edək. Yoxsa sonra onlar bizdən inciyərlər. Çox gözəl bir duetlə sizi salamladılar. Gənc, çox istedadlı xanəndələrimiz Rəvan Ərəbova, Elnur Zeynalov və dueti dinlədiniz, düzdür, amma ayrı-ayrılıqla da onlar bugünkü gündə sizə səhər sovqatı verilişinin tamaşaçıları və dinləyiciləri üçün çox gözəl, özəl və xüsusi bir repertuar seçiblər. Həm bəstəkar mahnıları, həm xalq mahnıları, həm gözəl muğam parçalarımızı dinləmə imkanınız olacaq. Odur ki, milli musiqini sevənlər sevənlər, bu yaxın 2 saat ərzində bizimlə bərabər olun, bizdən heç bir yerə ayrılmayın. Onları müşahidə edən musiqiçilərimizi də salamlamaq istəyirik. Siz də xoş gəlmisiniz bizim proqramımıza. Tarda Rövşən Qurbanov, Kəmançıda Elnur Mikayılov, nağarada Amir Mustafayev, sintezatorda Rəşad Nəsrullayev və udda Məhəmməd Məhərrəmov bugün bizimlə bərabərdirlər. Sizi salamlayırıq bir daha və ilk öncə belə deyək də istəyirik bu əhval-pürsanlıqdan başlayaq. Rəhmətli Sabir demişkən, necəsiniz, əhvalınız necədir? Elə Zaməddin müəllimin də bax bu adı çox gözəl bir kitabı var. Həncərsiniz belə. Sizin təbirinizcə desək. Çox sağ olun. Geniş təqdim etdiniz. Belə bir auditoriyada necə olmaq olar? Mən elə bilirəm ki, televiziya seyirçilər, tamaşaçılar da öz yerlərini tuturlar. Aha. Dostlar, qohumlar, tanışlar, bütün Azərbaycanlılar televiziyanın məkanı elədir ki, sərhədləri də keçir, adlayır. Başqa diyarlarda, ölkələrdə yaşayan Azərbaycanlılar da bu verilişə baxır. Ona görə bu verilişin səviyyəsi həmişə yüksək olub. Bu gün də biz elə bilirik ki, səhər erkən insanların ovqatını çalışırıq ki, xoş olsun və bütün gün ərzində və gələcək günlərdə belə xoş ovqatlı olsun. Bu bizim səhər sovqatına da bir balaca bir cızma qara bir bayatı ilə istəyirəm başlayam. Bu mənim adətimdir. Xüsusilə Yol bizim üçün gələndə, yazmısınız. Bəli. Ay nə gözəl. Aha. Əzizinem, əzizinem sovqatdır. Şeir, muğam ovqatdır. Xoş ovqatlı bu səhər, bax bizdən tamaşaçılara sovqatdır. Əla. Çağatay xanım, siz eşidək. Çıxasan dağlara, dalasan seyrə. Feyziyab olasan, ay səhər səhər. Bir kəhər at ola, bir dəli döyrə. Onunla vurasan, ay səhər səhər. Mən də öz növbəmdə bu gözəl səhərdə canında, qanında milli ruhumuzu daşıyan ən əvvəlcə ictimai televiziyasının, radiosunun əməkdaşlarını, ictimai kanalın bütün tamaşaçılarını salamlayıram. Sabahınız xeyir olsun deyirəm. Sizləri bu gözəl gündə xoş gördük deyirəm. Əlimizdən gələni yəqin ki, əsirgəmərik. Mənə elə gəlir ki, Zaməddin müəllim qeyd elədiyi kimi, sizin dediyiniz kimi. Nəyimiz varsa ondan, Allahın verdiyi bir parça nəyimiz var o şeirini yəqin ki, bu səhər sovqatında tamaşaçıların ovqatını xoş O eləyərik yüksək inşallah. notlara inşallah kökləyəcəyik bizi inşallah. izləyənləri. İlk öncə şeirlə başladınız hər ikiniz təbii ki və bilirik ki, poeziya və şeir məbədidir Qazax torpağı. Hər bir ümumiyyətlə bizim bölgəmiz hansısa bir özəlliyinə görə mənə gəlir fərqlənir. Nə bilim Qarabağ xanəndələri ilə, Şəki lətifələri ilə, Qazax isə şairləri ilə. Ümumiyyətlə heç düşünmüsünüzmü bu haqda? Görürsən nəyə görə Qazaxda bu qədər çox şair var? Bunun təbiətindən mi asılıdır, havasından mı, yoxsa aşığından, sazından mı? Mən o xoşbəxt adamlarındanam ki, mən dünyanın dörd qitəsini gəzmişəm. Və Azərbaycanı qarış-qarış, bulaq-bulaq gəzmişəm. Və keçmiş SSR məkanının da 14 respublikasında olmuşam. Bir Qırğızstandan başqa. Bəlkə də bu vətən istəyidir, bəlkə də bir evlad kimi ana istəyidir. Mən həmişə təbii ki, dünya miqyasına gedəndə Azərbaycanı mən ürəyimdə aparmışam, qəlbimdə aparmışam. Azərbaycanın gözəlliyini gözlərimdə aparmışam. Yəni elə gözəllik, inandırım, təbii gözəllik çox ölkələrdə yoxdur. Deyir, dünya bir üzükdürsə, onun qaşı Qafqazdır. Çünki üzüyü qaşına görə qiymətləndirirlər. Əgər Qafqaz bir üzükdürsə, onun qaşı Azərbaycandır. Bir halda ki, onun qoynunda 9 iqlim yuxlayır. Bəli. Əgər Azərbaycan bir üzükdürsə, mən deyərdim, nə Qarabağlar incisi, nə Qazaxlılar. Həm Qazaxdır, həm Şuşadır. Bəli. Çünki təbii gözəllik var. Səməd Urunu qınayırdılar ki, niyə Göyəzəni təpə olduğu yerdə, yəni sən ucaltmısan. Dağ, Səməd bəli. Urunun gözəl bir cavabı olub Mirzə İbrahimova. Deyir, ay Mirzə, sən o dağa Səməd Urunun gözündən bax. O torpağın suyu da, o torpağın meşələri də, o torpağın bağları da, dağları da füqarlıq, əzəmətlik timsalıdır. Orada şair olmamaq qeyri-mümkündür. Bəli. Heç olmasa mən həmişə demişəm, çobanın da sandığında, yəni ictimaiyyətə çatmamış şeirləri var, toxumları var. Mənim də bir arzum o idi ki, elə çox gözəl ki, bayaqlar dediyim kimi o antologiyada çıxdı. Ancaq ora düşməyən Minlərcə insan var ki. Onun hamısını toplasan, elə Axundovadına kitabxana ancaq Qazax şairlərin kitabxanasına çevrilə bilər. Qazaxda hər bir kəs Yəni şairdir. təbiət özü yetişdirir. Biz zamanəmizin adamlarıyıq. İrsən kökümüzə bağlıyıqsa da, ancaq o göz görməmiş necə ilhamlana bilərsən? Yəni şeir də mən demişəm, sevinç və kədərin məhsuludur. Kədərlənmədən, sevinmədən şeir yazmaq qeyri-mümkündür. Bu da bir vəhdir. Deməli, təbiətimiz o qədər gözəldir ki, orada şeir yazmamaq qeyri-mümkündür. Bəlkə də mənim sözümə əlavə Çağatayel xanım deyəcək. Var mı əlavən Çağatay xanım? Deyir, ulularım dağ üstündən dağ aşıb. Ana südü burada şeirə bulaşıb. Saz ilə söz ilan kimi sarmaşıb. Sevgili tək çılğınlaşıb Qazaxda. Qazaxlılar vurğunlaşıb Qazaxda. Vidadi Vaqiflər yetirən yurduq. Dünya durdu, sənət durdu, biz durduq. Söz bizi yormadı, biz sözü yorduq. Hallanıb söz yorğunlaşıb Qazaxda. Qazaxlılar vurğunlaşıb Qazaxda. Yəqin ki, havasından, suyundan da elə biz O belə təbiiliyi gözümüzü açıb- sizi ilhamlandıran təbii ki, poeziyanı, şeiri yaratmağa. Bəs Zahməddin müəllim, o zaman Bakıda fəaliyyət göstərən şairlərimiz nə etsin deyirsiniz? Mən bura düşdüm. Birinci dəfədir ki, bu məkana düşmüşəm. And olsun mən özümü elə bilirəm öz kəndimizdə, öz evimizdə hiss edirəm. Çünki burada nümunə üçün, yəni muzey eksponatları kimi gördüyümüz hamısı bizim evimizdə var. Yəni nənəmdən, babamdan qalan sərnişdir, yəhərdir, mişardır. Bizdə xırxı deyirlər ona. O xamutdur. Nə bilim, nə görürsünüz? Yəni burada deyir ki, uşaq vaxtı oxuduğun daşın, oxuduğun, gördüyün mərmər daşın üstünə həkk olunmuş yazı kimidir. Çünki uşaqlıq xatirələri, gənclik xatirələri çox güclü olur. Ancaq şəhərdə indi bizim bu dövrümüzdə öyrəndiyimiz, oxuduğumuz suyun üstünə yazılan yazı kimidir. Buradan öyrənirik, buradan da pozulur, gedir. Uşaqlıq xatirələrinin əvəzi yoxdur. Mənim bir silsilə şeirlərim var, xatirələr qalan yerdə. Əgər mümkünsə, dünən sıra gün gəlmişəm Qazaxdan və çox həmişə də kövrəldir o şeir məni. Ay kənd yolum, belə bir şeirim var. Onu mümkünsə bəli, təbii. oxumaq. Mən oxumaq istəyirəm o şeiri. Məni ötürən sən, qarşılayan sən. Məni yetirən sən, alqışlayan sən. Sənə üst tutanda uşaqlaşıram. Öz körpə dünyamla qucaqlaşıram. Saflıq meyarsan mənə dünyada. Salam tale yolum, salam səmt yolum, ay kənd yolum. Uşaqlıq çağları köçüb dünənə, cavanlıq izləri düşüb sinənə. Elə yolçun var mı mən tək güvənə? Salam torpaq yolum, salam hənd yolum, ay kənd yolum. Tozlu yollarınla, boz yollarınla yaylağa gedərdik, kəndə dönərdik. Dolayı yolunla, qıvrım yolunla durna da tərtək, dərsə gedərdik. Hərdən şimşək olub ildırım kimi qırdırma gedərdik, kəsə gedərdik. Salam məktəb yolum, salam ant yolum, ay kənd yolum. Yollarım qovuşdu asfalt yollara, gah beton yollara, polad yollara, səmaya, dənizə, cığır qollara. Salam rəvan yolum, salam mərd yolum, ay kənd yolum. Şirin xatirəsən, qəlbimə məlhəm. Ömrümə sirdaşsan, əbədi həmdəm. Yorulmaz yolçunam, əlin əlimdə. Sən mənim anamsan, laylan dilimdə. Ömrümə, günümə, ay həmdərd yolum. Mənim həlim yolum, mənim sərt yolum, ay kənd yolum. Müqəddəs yolumsan, mən də yolçunam. Səninlə əkizəm, sənsiz yalçınam. Arı pətəyimsən, mən də balçınam. Salam noğul yolum, salam qənd yolum, salam əzəl yolum, salam bənd yolum, ay kənd yolum, ay kənd yolum. Elə yeri gəlmişkən sizin daha bir şeiriniz var. Orada söylürsünüz ki, mənim yaddaşımı kənd dəyirmanı, adı necədir? Ağnağaz un kimi Novatsız. Novatsız üydür. Yenə deyirəm, kənddə keçən uşaqlıq çağlarımız hamımız, valla mən fəxr edirəm ki, kəndçiyəm və Qazaxlıyam və kəndçiyəm. Mən şəhərdə heç vaxt döyməmişəm, mən şəhərdəyəm. Burada müvəqqəti məskun. Ona görə də yazmışam, salam əzəl yolum, salam bənd yolum. Hamımızın bənd yolumuz o kənd olacaq. Təbii. Ancaq o bütün xatirələr, o ağnağaz un, bilirsiniz, unu tam bir çuvalı ya bir kisəni tam üyütmürlər. Evdə uşaqlar acdır. Dəyirmana gətirirlər, bir dağarcıq adca üyüdürlər ki, hələlik o un üyüdülənə qədər, çünki növbə olurdu kənd dəyirmanında. O kənd dəyirmanı çox dənlər üyüdüb. Və bizim gəncliyimizin o illərində o üyüdüb. Ona görə o yadda qalıb. Və o kənd dəyirmanında ünə yaddaşla, yəqin ki, şəhər dəyirmanında ünə yaddaşla. Şəhər Böyük fərqi dəyirmanında var. üyüdülən unun keyfiyyəti o kənddə üyüdülən deyil. Biz ona məhsul unu deyirik. O məhsul unundan gözəl xəngəl pişirirlər. Qazaxda yarpaq xəngəli, beçəli, qurutulu. Bəli. O sonra xəngəl şeiri deyəcəm. Bəli, var mı elə onun şeiriniz? Tam var. Onun tamını, onun dadını unutmaq olarmı? O hamısı o torpağın rişəsindəndir. Deyirsiniz şair Qazaxda niyə bu torpaqdandır? Qarabağda dediyim kimi Bəli. gözəllik diyarıdır. O Şuşanın zirvəsindən çox cavanlar baxmayıb ona. Biz elə tarixi xronika, mənim xoşbəxtim ondadır ki, mən gəzmişəm hamısını. Şuşadan da belə o cıdır düzünə baxmışam. Yəni Azərbaycanın siz elə bil ki, Göygöl heç bir yerdə Göygöl qədər gözəl göl görməmişəm. Başın üstündə deməli Kəpəz dağı. Bəli. Elə bil güzgüdür Kəpəz dağı iki, yəni güzgü kimi həm özü görünür, həm də Göygöldə əksi görünür. Belə gözəllik Heç bir ölkədə Heç bir yoxdur. ölkədə Düzdür, yox. can atırlar indi hal-hazırda digər Bəli. ölkələrdə istirahət etməyə. Amma elə Bəli. gəlir Azərbaycana. Azərbaycan belə gözəl gələcəkdə məkanlar bəlkə də var. neftdən də gəlir bir sahə turizm olacaq. Yəni bunun sayəsində rəhbərlik bilir, tapşırıqlar verib. Bizim hər güşəmiz, həm tarixi baxımdan, çünki ilk insan məskənlərindən biri elə Avey dağı olub. Bəli, hı hı. Bu gün də o Damcılı bulağı hansı ki Səməd Uğrunda Bəli. dillərə salıb. Bu gün Qobustan özü, bu gün Azıq mağarası düzdür o gavurların əlindədir, ancaq o da Azərbaycan torpağıdır. İlk insan məskəni bu nə deməkdir? Atseka, Meksikada elə bir yer var, ilk insan məskənlərindən. Dünyada 3-4 yerdədir ki, burada ilk insan məskənlərinin izləri var. Onda biri Azərbaycandadır. Azərbaycana bu gün niyə dünən televiziyada eşitdim, qəzetdə verdim, Lütfüzadə kimi bir Bəli. dünyəvi bir Alim. bəxş edib. Azərbaycan elə belə yalın əllə tutmaq olmaz. Təkcə neftimizlə biz fəxr etməməliyik. Əlbəttə, neftlə də fəxr etməliyik. Elə yeri gəlmişkən qeyd edək ki, bu gün neft sənayesindən də ilk dəfə olaraq biz səhər sovqatında danışacağıq, amma birazdan. Hələlik isə Cuhatil xanımın çox gözəl bir misraları yadıma düşdü. Söylürsünüz ki, bu şair ömrüdür yaşayıram mən. Hələ öz ömrümü yaşamamışam. Və bu şair ömrü yaşamaq hər kəs də bilir ki, nəsib olmur, qismət olmur. Bunu bədbəxtlik kimi qəbul edənlər də var, xoşbəxtlik kimi də. Siz necə düşünürsünüz? Deməli, Nərgiz xanım çox gözəl sual verdiniz, eşq olsun sizə. Əvvəlcə bu şeiri deyim, elə Olar, məqamı bəli. gəlmiş ki, sonra da açıqlamasını deyərəm Bəli. inşallah. Bu şair ömrünü yaşayıram mən. Hələ öz ömrümü yaşamamışam. Bir şair yükünü daşıyıram mən. Hələ öz ömrümü yaşamamışam. Bu ömür aydındır billurdan deyim. Bu ömür möhkəmdir dəmirdən deyim. Bu ömür qaradır kömürdən deyim. Hələ öz ömrümü yaşamamışam. Bu kimin qanıdır çöküb qanıma? Bu kimin ruhudur hopub canıma? Bu kimin haqqıdır düşüb boynuma? Hələ öz ömrümü yaşamamışam. Bu yükü soracan daşıyacağam. Taliyin hökmü ilə barışacağam. Deyən o dünyada yaşayacağam. Hələ öz ömrümü yaşamamışam. Hələ öz ömrümü yaşamamışam. Şair ömrü, mən biraz bu böyük düşür, mən çox üzr istəyirəm şairlərdən. Yəni o şeirin məğzi kimi deyirəm. Doğrudan çox çətindir. Siz sual verdiniz ki, Bəli. bu xoşbəxtlikdirmi, bədbəxtlikdirmi? Həm xoşbəxtlikdir, həm də bədbəxtlikdir. Bədbəxtliyi bu dünyadakı dövrünü əhatə eləyir, bu yaşadığımız dövrü. Amma xoşbəxtliyi öləndən sonrakı dövrdür. O deyən o dünyada yaşayacağam, hələ öz ömrümü yaşamamışam. Bu zaman kəsiyindəki Allah bizə nə qədər ömür verib, bədbəxtliyi bundadır. Şairin sakit həyatı, nə bilim, xoş günü, güzaranı çox Yox, nadir hallarda olar. Mən heç inanmıram ki, o da ola olmaya. Amma xoşbəxtliyi o dünyadadır ki, bir ki misra ilə əgər insanların indiki dövrdə də xoşlarına gəlibsə, könlünün, ruhunu tutan bir şey varsa da, yəqin ki, yaşayar gələcək nəsillər yaşadar. Bax, xoşbəxtlik və bədbəxtçilik bu cürədir. Siz necə düşünürsünüz? Mən də belə düşünürəm ki, şair ömrünün, zamanının salnaməsini yazır. O şeirlər elə belə qafiyə xatirinə yazılan şeirlər yaşamaz heç vaxt. Nə şairi yaşatmaz, nə özü yaşamaz. Şair bütün dünyanın əzablarını, dünyanın qayğılarını, dünyanın sevincini, kədərini ürəyindən keçirdəndən sonra misralara çevirir. Onu yaşamadan yazmaq qeyri-mümkündür. Çox üzr istəyirəm, zəhmət verəm. Deyir ki, doğan doğulandır, bəlkə anadır. Həzin bir layladır, alışdı şeir. Əbədi həyata haqqın əli ilə şair anasından doğuşdu şeir. Şeir musiqidir, tara köhlənib. Şeir məhəbbətdir, yara köhlənib. Namusa, qeyrətə, ara köhlənib. Dünyada nə varsa qarışdı şeir. Bir dünya götürməz şeirin ahını, dünəndən yazıbdı xoş sabahını. Azadlıq quşudur göylər şahini, qəfəsə, zindana qarğışdı şeir. Bir dəli şimşəksən çax-çaxdığın tək, tükənməz bulaqsan, ax, axdığın tək, çıx atel dünyaya bax, baxdığın tək, həyata ən ali baxışdı şeir. Ən böyük qiymət mənə elə gəlir bu idi verdiniz. Şeirdir, şeir musiqiyə və tara köklənirsə əgər hal-hazırda onun da yeridir mənə elə gəlir. Buyurun. Gözüme bak, nazla bakan gözüne yar. Kurban gözüne yar, nazla bakan gözüne yar. Yine sürme çekmişsen yıxan gözünə. Getmə, getmə, gəl. Yenə sürmə çəkmisən əllər yıxan gözünə. Getmə, getmə, gəl gözəl. Getmə, getmə, gel. Gitme, gitme, gel. Gitme, gitme, gel. Gitme, gitme, gel. Güzel. Gitme, gel. Destan kimi dildən dilə sənsin. Hər aşiqin öz yarınadır meyli, Hər aşiqin öz yarınadır meyli, mənim də meyliyəm gülə yoxdur, həvəsim sümbülə sənsiz. Sən görsən əgər vahidə rəhmin gələr ey gül, ey gül. Biçare edir, biçare edir, ah fəğan bülbülə sənsiz yar. Güzeller sultanı, melekler şahı, ana gözlü yarım gitme yaman. Güzeller sultanı, melekler şahı, ana gözlü yarım gitme yaman. Hastaya derdinden çekerem ah, təbibim lovmanım gitme yaman. Xəstəyəm dərdindən çəkərəm ah, təbibim loğmanım getmə aman. Getmə, aman getmə, aman getmə, aman getmə. Yar getmə, aman getmə, aman getmə, aman getmə. Getmə, aman getmə, aman getmə, aman getmə. Getmə, aman getmə, aman getmə, aman getmə. Əhsən, əhsən. Minnətdarıq, çox sağ ol Rəvanə xanım. Bundan sonra nə bizim tamaşaçılarımız heç bir yerə getməz, bu cür Getməz. gözəl ifadən sonra, nə də təbii ki biz heç bir yerə getməz. Deyir gəlib yetişibsən son nəfəsimə. Olum gözlərinin qurbanı getmə. Aləm bilir günahkarım sən oldun. Götür aralıqdan bu qanı getmə. Bir loğman əlindən şəfa istəməm. Sənsiz cənnət olsa səfa istəməm. Haqq verən dərd deyil, sənin xəstənəm. Getmə, a dərdimin dərmanı getmə. Onsuz da gümanı yoxdur sabaha. Öldürüb məzlumu batma günaha. İmansız mı getsin ulu dərgaha? Cığatelin dini imanı getmə. Olum gözlərinin qurbanı getmə. Necə də gözəl yerinə Xoş düşdü bu gəldin, sizin bax. şeiriniz. Təşəkkür edirəm Cəvət Çox xanım, sizə sağ olun. minnətdarıq. Və heç şübhəsiz ki, sizin söhbətlərinizlə yanaşı təbii ki, bizim musiqilərimiz də, xanəndələrimizin ifası da bizim izləyənlərə böyük bir zövq verir. Mən az öncə dedim, qeyd etdim ki, Zəhmətli müəllim, bugün biz neft sənayesindən də danışacağıq. Çünki sizin yaradıcılığınızla tanış olanlar əlbəttə ki, bilirlər ki, siz artıq 45 ilə yaxındır ki, eləmi? 45 il. 45 ildir neft sənayesində çalışırsınız, 25 il neft daşlarında çalışmısınız və neft daşlarından cəmi cümlətanı 2 yaş böyüksünüz. Ümumiyyətlə, bax bu dənizin, dalğaların sizin şair olmağınızda rolu böyük olubmu? Çünki mənə elə gəlir o şeir də şair qəlbinə dalğa-dalğa gəlir. Təbii ki. Mən ədəbi yaradıcılığa hələ orta məktəbdə oxuyarkən başlamışam. Yəni məktəbimizin divar qəzetləri o vaxt indi kompüter əsridir, divar qəzetləri var idi və orada bir şeirim, iki şeirim, birinci şeirim çıxanda mən səhərə kimi yatmadım ki, artıq şagirdlər bilirlər ki, mən şeir yazıram. Sonra çox erkən 16 yaşından mən neft daşlarına, 15 yaşında orta məktəbi bitirdim. Çox tez getmişdim məktəbə də və neft daşlarına gəldim, orada çalışdım və təbii ki, həm dəniz, həm o gözəllik dedim ki, Qazax gözəlliklər diyarıdır. Və Xəzər dənizində, Xəzər çox təlatümlü dənizdir, çox narahat dənizdir. Onun 365 gündən 340 günü küləklidir. Hər insan orada duruş gətirə bilməz. Gərək ona vurğun olasan ki, dənizin də vurğun olasan. Ondan orada işləyəsən, yaşayasan və poeziyanla da məşğul olasan, yazasan, yaradasan. Təbii ki, mənim yaradıcılığımda bir silsilə şeirlərim dənizlə bağlıdır, neft daşlarla bağlıdır, neftçilərlə bağlıdır, neftçi dostlarıma çoxlu şeirlər həsr etmişəm və o vaxtlar bir tam formalaşandan sonra bu 70-ci illərin şeiridir. Bir ant yazdım özümə. Özüm üçün ant yazdım. And olsun ocağa, and olsun oda, and olsun torpağa, vətəndir o da. And olsun anamdan əmdiyim südə, inam əqidəmdən dönməyəcəm. Məşələ dönəcəm, sönməyəcəm. Bu, təbii ki, dediyiniz sözdə həqiqət var ki, neft sənayesi təkcə iqtisadiyyatın onurğa sütunu deyil, eyni zamanda xalqımızın ümid çırağıdır. Neft sənayesində gözəl qabiliyyətli, gözəl yaradıcı olan insanlar da var. Mən həm də fəxr edirəm ki, buradan da açıq deyirəm, o dostlarımı da salamlayıram. Neftçi Ədəbi Məclisi yaratmışıq. Və mən həmin Neftçi Ədəbi Məclisinin də rəhbəriyəm, yaradıcısı və rəhbəriyəm. Artıq 12 ildir bu məclis fəaliyyət göstərir. 100-dən çox şairimiz var. Onların bir çoxunun kitabını çap elətdirmişik. Məqsədimiz də neftçi yazarların sandıq şeirlərini üzə çıxartmaqdır. Çox gözəl şeirlər yazırlar, çox istedadlı bizim. Bir əlinlə neft çıxarır, bir əlinlə şeir yazır. Bundan nəyə pisdir? Və belə insanlar var. Və təbii ki, mənim yaradıcılığımda neft daşlarının, neft sənayesinin böyük izi var və 25 il neft daşlarında çalışandan sonra torpaq çəkir. Və mən o vaxt Moskvada Ali Məktəb Akademiyanı qurtarmışdım. Məni qırağa işə dəvət edədilər və 6 ilə yaxın Azərbaycan Neft və Qaz Sənayesi İşçiləri Respublika Komitəsinin, Həmkarlar İttifaqı Respublika Komitəsinin sədri işləmişəm. O vaxtda yəni həmkarlar işi də bir növ poeziyadır. İnsanların qəlbinlə bağlıdır, insanların sosial durumunla bağlıdır. Yəni onların xeyrinə, şərinə yaramaqla bağlıdır. Və sonra da paralel olaraq ekologiya üzrə deməli beynəlxalq sertifikat, yəni diplom almışam və bu gün də onun da xeyri mənə dəyir. Ekologiya da poeziyadır. Tədris edirsiniz həm də Bəli, həm də ekologiyanı tədris edirəm. Həm də ekologiya özü, təbiət özü şeiriyyətdir. Bəli, hamısı bir-birinin o bəxtimə yazılan bir taledir. Siz həm o dəryaya söhbət o Mavi Xəzərdən gedir. Bəli. Həm də ki bax bu dəryaya söz dəryasından gedir söhbət, baş vurmusunuz. Bəli. Mənim üçün çox maraqlıdır. O dəryadan neft çıxartmaq asandır, yoxsa bu dəryadan şeir istehsal eləmək? Tam belə əksinə dedik. Vallahi dünyada sözdən qüdrətli, sözdən dərin ümman ola bilməz. Neft də tükənən şeydir. Qızıl da tükənən şeydir. Bütün sərvətlər tükənən şeydir. Söz tükənməz. Heç zaman. Sözün qiyməti yoxdur. Hələ həqiqi qiymətini nə Nizami verir, nə Füzuli verir, nə tanıdığımız mənim poeziya peyğəmbərim dediyim Səməd Vurğun verir, nə Sabir verir, nə Xətai və müasir şairlər. Sözün qiyməti hələ verilmir. Sözün qiyməti. Söz Tanrı nemətidir. Onun yüksəkliyindədir bəlkə Bəli. onun qiyməti. Sözün dəyərinin qiyməti yox. Ona görə həm o ümmanda dənizdə, yəni neftin müəyyən qiyməti var, bu gün 100 dollar keçib. Ancaq sözə kim qiymət verə bilər? Ancaq söz xiridarları qiymət verə bilər. O da Hələ qiymətini tam verə bilməzlər. Vətəni də sərhədsiz görmək istəyirsiniz, amma hər halda vətənin də sərhədi olmalıdır. Necə ki sözün, musiqidə məsələn sərhədi yoxdur. Bəli. Musiqi sərhədsizdir. Sözün sərhədi necə? Poeziya və musiqi ruhun idmanıdır. Maraqlıdır. Bax biz olur Hint musiqisinə qulaq asırıq. Onun sözlərini bilmirik, dərk etmirik. Musiqinin Ya dili Michael yoxdur Jackson dedik. oxuyur, bəzi adamlar ona qulaq asırlar. Mahiyyətini bilmirik. Ancaq musiqi qəlbimizi ram edir. Onun sərhəddi yoxdur. O Hint musiqisi bizim hamımızı körəldib ağladıb da o kinolarda oxunan musiqi. O, baxmırıq, onun sözünün dəyərini, yəni mənasını bilmirik. Ancaq musiqi qədər qəlbləri oxşayan qəlbin məlhəmi musiqidir da. Bizim bir çoban olub, deməli əməliyyat aparılasıymış. O nədir, ağır kəsici dərmanlar da durmaq istəyirlər, deyir yox. Qoy Aşıq Ədalət çalsın başımın üstündə. Maqnitofon gətirlər onun ruhanisinin altında o kişini yəni, Əməliyyat elədilər. Əməliyyat elədilər. O of da demir. Musiqi budur. Saz qüdrəti, muğam qüdrəti, tarım qüdrəti budur. Musiqi terapiyası var hətta Musiqi belə terapiyası, məlhəmdir. Və ikinci bir təzəlikdə oxudum. Kim musiqiyə çox qulaq asır, kim nikbin yaşayır həyatda, xoş ovqatlı yaşayır, xoş sovqatlı yaşayır. O adam bədbin adamlardan 10 il, 10 il çox yaşayır. Təbii. Və tamaşaçılara da, bizim seyirçilərə də Məsləhət görürük onu. da. məsləhət görün. Həmişə poeziya ilə dostluq eləyin, musiqi ilə dostluq eləyin, ömrünüz uzun olsun. Musiqi ona görə poeziya ruhun idmanıdır, ruhun məlhəmidir. Nə gözəl. Mənə elə gəlir Cığatay xanımın hər bir məqam üçün hazırladığı bir şeir var. Bu məqama da onun bir şeiri səslənsə yaxşı olar. Daha sonra Elnurun ifasını dinləyəcək biz. Buyurun. Sözü mən deyəcəm, şeiri budur. Hə. Bəli. Oynayıram, görmürsən. Elə oyna deyirsən. Düşünmə hamı kimi biləklə oynayıram. İncimə dərdin alım, mənim havam ayrıdır. Bəndə ilə işim yox, mələklə oynayıram. Bütün günü toydayam, yox bir dərdim, bir qəmim. Zərrəcə mey dadmaram, başımda müdəmdəmim. Yazda gül, payızda bar, yayda günəş həmdəmim. Qışda qara sarılıb küləklə oynayıram. Bəzədikcə bəzərdim qədim nəqqaşlar kimi. Tükənib bitməz idi sıldırım daşlar kimi. Uçub getdi arzular köçəri quşlar kimi. Qayıtmır məkanına, diləklə oynayıram. Əsrlər, qərinələr bir ömürdən ötüşür. Günlərin rəngi qara, ağ kömürdən ötüşür. Qarayan kədərimin saçlarına dən düşüb, sevincim beşikdədir, bələklə oynayıram. Buludlardan ayrılıb göylərdən çilənmişəm. Zəmidən bir sümbüləm, göy dənə bələnmişəm. Xırman üstə sovrulub xəlbirdən ələnmişəm. Dəyirmandan çıxmışam, ələklə oynayıram. Yeri dəhşət bürüyüb, nə qalıb göydə qalıb. Yer də, göy də hökmünü alanda göydən alıb. Haqq göndərən kəndirə haqsızlar düyün salıb, kələfi aşmaq üçün kələklə oynayıram. Boynumda mirvarilər düzülübdür bir səfə. Milyon ziyanım olur yetmək üçün bir nəfə. Ölürəm, dirilirəm gün ərzində 1000 dəfə. Əzrailə can deyib fələklə oynayıram. Mənim havam ayrıdır, qulağım hey səsdədir. Şair zildə oynamaz, oynadığı pəstədir. Cığatı sol əlim ürəyimin üstədir. Sağ əlim varaq üstə, lələklə oynayıram. Sağ əlim varaq üstə, lələklə oynayıram. Təşəkkür edirik, minnətdarıq. dəfə görmüşəm. Səni mən çay üstəyəm, öpdükcə nəğməmiyəm. Ahəstə, ahəstə, ilk dəfə görmüşəm. Səni mən çay üstəyəm, öpdükcə nəğməmiyəm. Ahəstə, ahəstə. Meçülmez, meçülmez, gözler hiç gülmez. Yoksa ben duymuram, edirsən. Meçülmez, meçülmez, gözler hiç gülmez. Yoksa ben duymuram, edirsən mənə. Neçülməz, neçülməz, neçülməz. Gözlərim, gözlərim heç gülməz. Neçülməz, neçülməz, neçülməz. Gözlərim, gözlərim heç gülməz. Gözlərim, gözlərim heç gülməz. Dedim ey gün yel gedirsən, sənə tədbir gərək. Dedim ey gün yel gedirsən, sənə tədbir gərək. Dedi divanə özünsən, sənə zəncir gərək. Dedim axır bu gözəllərdir. Dedim axır bu gözəllərdir içən qanımızı. Dedi cəllad özünsən, sənə şəmşir gərək. Saf sevgiyə saxtakarlıq yaraşmaz. Bu baxışın zəmanətdir, bilmirəm. Onu bil ki, qəlb sındı mı, barışmaz. Bu baxışın əmanətdir, bilmirəm. Zaməddini intizarda qoyma sən. Bu baxışın mərhəmətdir, bilmirəm. Nəsimi tək ürəyimi soyma sən. Bu baxışın məhəbbətdir, bilmirəm. Qoy gənclərin məhəbbətli yaşasınlar. Dedi ey müjgan oxunatma dələr bağrımızı. Dedi Qorxaq gözə batmaqlığa bitir gərək. Dedim o gün, dedim o gün, mənə sərbəstliyə baxıb güldün. Dedi bu işmələri bilməyə mahir gərək. Dedim əl çəkmərəm səndən nə qədər var cavanım. Dedi cahil sən hələ ged olasan pir gərək. Dedi dedim səni fail çoxdan sevir insaf eylə. Dedi bax bu sülh yoludur, ikimiz bir gələk. Aman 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 can aman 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 aman. Bizdən ayaq kəsən gözəl, bizdən ayaq kəsən gözəl. Dur gəl nazlana nazlana, bala nazlana nazlana. Aşığından küsən gözəl, aşığından küsən gözəl. Dur gəl nazlana nazlana, bala nazlana nazlana. Sən gəl nazlana nazlana, yarım nazlana nazlana, hanım nazlana nazlana. Aşıq söhbət sarsız olmaz, aşıq sözə sarsız olmaz. Gözəl gəlin nasız olmaz, dost arası sözsüz olmaz. Dost arası sözsüz olmaz. Sən gəl nazlana nazlana, bala nazlana nazlana. Dur gəl nazlana nazlana, yarım nazlana nazlana, hanım nazlana nazlana, canım nazlana nazlana. Sen gel nazlana nazlana, yarım nazlana nazlana, hanımım nazlana nazlana, güzel nazlana nazlana. Sen gel nazlana nazlana, hanım nazlana nazlana, canım nazlana nazlana. Güzel nazlana nazlana. Optimaldan şok kampanya, Paltaryan və paltar qurdan alana, toz soran hədiyyə, qaz peç alana, aspirator hədiyyə, soyuducu alana isə ət çəkən hədiyyə. Paltaryan və paltar qurudan bir yerdə Artıq 1340 manata deyil, 990 manata. Bundan başqa Yalnız şəxsiyyət vəsiqəsi ilə bütün boş malları faizsiz kreditlə. Boş artıq hər yerdə. 100% boş keyfiyyəti ilə boş dünyasındakı ən yaxşıları artıq bütün Optimal mağazalarında. Ünvan: Bakı şəhəri Şərifzadə küçəsi 73 Centilmen geyim mağazasının yanı. Telefonlar 012 433 81 33 050 433 81 33. Bütöv badam, zəngin krem və kokos. Raffaello, hisslərinizi tamamlayan arzu. Raffaello, zəriflik, həzz, arzu. Arzum dəb stilist olmaq idi. Qızıma qismətmiş. Hazırladığı məzuniyyət layihəsində ən böyük dəstəkçisi mənəm. Vay, rəngi solmadan bu ləkə necə gedər? Ağ paltarlar üçün qüsursuz təmizliyin sirrini bilirdim. Rəngli paltarlar üçün isə Ariel Color and Style-ı kəşf etdim. Adi yuyucu tozlar parçanın rəngini aparır. Ariel Color and Style çətin gedən ləkələri apararkən rəngləri parçaya kilidləyir və rəngli paltarları təzə kimi təmiz saxlamağa kömək edir. Sevdiklərinizin uğurunda payınızın olmağından daha yaxşı nə ola bilər? Ariel Color and Style. Rəngli paltarlar üçün də qüsursuz təmizlik. My Brands geyim brendləri Sisley və United Colors of Benetton rəngli paltarlarınız üçün Ariel Color and Style'ı tövsiyə edir. Heç bilirsənmi ölkə niyə belə zərifdir? Niyə? Uzaq Alp dağlarında tərtəmiz havanın, yamyaşıl otların olduğu yerdə ən yaxşı süd hazırlanır. Və Milka'ya qatılır. Məhz Alp südü sayəsində Milka ən zərif südlü şokoladdır. Milka ən zərif şokolad. Kəpəyə qarşı 2 nömrəli şampun hansıdır? Bilmirəm. Mən başımı sabunla yuyuram. Kəpəyə qarşı 1 nömrəli şampun hansıdır? Head and Shoulders. Head and Shoulders. Head and Shoulders. Düzdür. Yalnız bir nömrə bir var. Yeni il mənzil kampaniyasından yararlana bilməyənlər üçün indi istədiyin yaşayış kompleksindən mənzil al. Yerindəcə 15% endirim əldə et. 15%. Belə təkliflə hələ mənzil alan olmayıb. Akkord Şirkətlər Qrupu. Yeni keyfiyyət nişanı. Gözəl bir gün idi. Mən uşaqlarla parkda gəzirdim ki, birdən ağrı gözlənilmədən şənliyə son qoydu. Yaxşı ki, yanımda Nurofen var idi. Yüksək sorulma və yönəlmiş təsir sayəsində Nurofen ağrının mənbəyinə tez nüfuz edərək onu aradan qaldırır. Hə, getdik. Nurofen ağrıya qarşı yönəlmiş təsir. Bir ana kimi uşaqlarımın səhər yeməyinə E vitamini ilə zəngin fındıq, zülal və kalsiumlu süd, zərif kakao və nəfis dadı özündə birləşdirən Nutellanı seçirəm. Nutella, övladlarımın ləzzətlə yediyi xeyirli səhər yeməyi. Onları lazım olan gündəlik enerji ilə təmin edir. Məhz buna görə biz səhərlərimizi onunla başlayırıq. Nutella. Alo? Oldu başa düşdüm. Anamız gec gələcək. Şam yeməyini mən bişirəcəm. Deməli kartof olacaq. Yox, makaron. Anamız bizim üçün kotlet saxlayıb. Mən isə aş bişirəcəm. Aş? Görəsən anamız bunu necə belə dadlı bişirir? Ata, mən bilirəm necə. Galina Blanka ilə. Galina Blanka kubikləri sayəsində hətta ən sadə qarnir belə daha dadlı və iştahlı olacaq. İşləriniz necə gedir? Dadına bir bax. Dadlıdır. Kim hazırlayır? Usta. Galina Blanka hər bir qarniri daha dadlı edəcək. Evdə rahatlıq Elvik ətrindən başlayır. Günbəgün Elvik evimizi təbiətdən ilhamlanmış təravətli ətirlərlə doldurur. Və hər şey dəyişdikdə belə əsas olan dəyişilməz qalır. Avtomat Elvik spreylərinin bəxş etdiyi ev rahatlığı. Elvik, evdən yaxşı yer yoxdur. Boğaz ağrısı əlamətlər aysberqin görünən tərəfidir. Səbəbi müalicə etmək lazımdır. Əsl dərmanı Strepsilsi qəbul edin. Kliniki sübut olunub. Strepsils rahatlıq gətirir və bakteriyaları məhv etməyə kömək edərək ağrıların səbəbini aradan qaldırır. Strepsils boğazdakı ağrılara ilk yardım. Ariel istehsalçısı dünyanın lider yumşaldıcılarından olan Lenoru təqdim edir. Artıq Azərbaycanda hava yumşaqlığı, təravət, daha asan ütüləmə və antistatik təsir üçün Lenordan istifadə edin. Qoy ailəniz paltarların və yataq örtüklərinin hava kimi yumşaqlığından və təravətindən zövq alsın. Lenor, ailəniz üçün hava yumşaqlığı və təravət. Təşəkkür edirik, minnətdarıq sizə. Bəli. Bir daha minnətdarıq sizə. Təbii ki, naz xanımlarımıza çox yaraşır, amma da onu unutmayaq ki, artıq naz aşiqi usandırar, vaxtından tez usandırar. Elə məhəbbətdən istəyirəm danışaq. Sizin bir şeiriniz yadıma düşdü, mənim Zəhmətim müəllim. Söylürsünüz ki, bu dünyanın boranı var, qarı var, musiqisi, kamanı var, tarı var. Bu dünyanın leylisi var, yarı var. Amma söylürsüz ki, Məcnun boyda məhəbbəti vardır, var. Niyə məhz Məcnun boyda, Leyli boyda yox? Leylinin məhəbbətini Məcnundan deyəsən bir balaca aşağı tutursunuz. Yox, təbii ki, mən daha çox Məcnunu vəsf etməliyəm. Aha, aydın Birinci, məsələdir. Dünya çox maraqlıdır. Çox meyarlar hələ açılmayıb. Quran-ı Kərimdə belə bir surə var. Allah Taala riza bildiyi, yəni rəva bildiyi sirlər, mətləblər açılır. Mən istəyərdim, mən alimlərə də sual verirəm, amma buradan da bir sual verirəm. Bax, yolu getmək üçün kilometr var, ölçüsü var. Uzunluğu ölçmək üçün metrə var, çəkini ölçmək üçün kilo var, kiloqram var. Temperatura ölçmək üçün termometr var. Bir çox cihazlar var, meyarlardır. Biz onunla ölçürük. Məhəbbətin ölçüsü niyə yoxdur? Hə, etalonu yoxdur. Etalonu. Bəli. Etalonu. Ancaq indi niyə Məcnun kimi deyirik, ya Leyli kimi deyirik, ya Fərhad Şirin kimi deyirik. Yəni bizdə məhəbbətin etalonunu olmadığına görə onları etalon kimi qəbul edirik. Məhz Məcnun məhəbbəti Məcnunu, yəni Məcnun kimi çoxları da Məcnuna oxşayıblar. Yəni sərgədan eləyib məhəbbəti dərk, onlar məhəbbətin ali dərəcəsinə kimi gediblər. Ona görə Məcnun olub. Məhəbbətin etalonu deyirsiniz olsaydı müharibələr qopardı. Nəyə görə? Daxili müharibələr olardı. İndi mən deyirəm ki, misal üçün, mən kimisə ya qardaşımı istəyirəm, bacımı istəyirəm, qızımı istəyirəm. Ancaq qəlbimdə oğlumu ondan çox istəyirəm. Misal üçün deyirəm. Ya qəlbimdə o qonşunun ya əmi nəvəsini, ya dayı nəvəsini çox istəyirəm. Ancaq mən oğluma o dərəcə ölçək. Görək indi sən mənim çox istəyirəm. Bu qarşılıqlı dava olar. Demək həyat yoldaşından. Dava olar. Sən mən çox istəyirsən, kimsə çox istəyirsən. Yəni bu məcazi mənada mən təbii ki, Leyli onun yarıdır. Məcnun da Leylinin yarıdır. Yarı ba yarıdırlar. Aydındır. Mən elə gəlir Cığatil xanım yazsaydı bu şeiri tam əksinə olardı. Necə Deyir ki, əziz dostum, məhəbbəti sorursan, o ki, söhbət ölçüdən düşdü məhəbbətin ölçüsü. Neyniyim də, bu gəldi gərək deyəm. Əziz dostum, məhəbbəti sorursan, bənzəri yox bir neymətdir məhəbbət. Sirli sovlu xülyası var başında, dünya boyunda bir hikmətdir məhəbbət. Çəkisi yox, ölçüsü yox nə qədər. Müttəhimi hakimindən lap betər, iki baxış bir-birini qul edər, qandalı yox əsarətdir məhəbbət. Seçməz gözü nə qohumun, nə yadı, dadanların çıxmaz yadından dadı, vüsal, murad, arzu, istək ondadır, yetməyənə bir zillətdir məhəbbət. Cığatı qızıyam mən də elin, eşqidir mənası hər ayın, ilin. Ey insanlar, hər şeydən gözəl bilin, məhəbbətdir, məhəbbətdir, məhəbbət. Bu, bunun ölçüsü, ay Nərgiz xanım. Amma o ki, qaldı ki, Nizaməddin müəllim ki, o Məcnunun məhəbbətini böyük bir, elə şey yoxdur. Leylinin məhəbbəti lap böyükdür. O sizin. Leylinin rəyi daha çox yəni. Mən elə məhəbbətlə başladılar. Düzü gərək mən son illər yazdığım, o gənclikdə çox şeirləri həsr etmişəm, hamımız kimi. Yəni məhəbbət barədə yazmayan şair yox. Ancaq son dövrlərin belədir. Həm də ki bir hacı titulu da mən məsləhət verici, xeyir dualı, yol göstərici, bax belə bir şeirlərin, belə bir, yəni beynindən onlar gəlir keçir həm çox. Beynindən daha məhəbbət, təbii ki, anaya məhəbbətdən başlayır dünya məhəbbət, ataya məhəbbətdən başlayır dünya məhəbbət. Əgər ata-ananı sevməsən, heç Peyğəmbərini sevməsən, heç Allah Taalanı sevməsən. Düzdürmü? Ata-analarını hər bir kəs sevməlidir. Ancaq indi son dövrlərin bu kosmos əsridir, nə bilim, kompüter əsridir, çox bədbin hadisələri televiziya gətirib bizə çatdırır. Atıya, anaya əl qaldırmaq, onu küçələrə atmaq, o vəhşilikdir, insanlıq deyil. Heç cürə ata-ananın borcu evlad qarşısında əbədidir. Evlad ömrü boyu ata-anaya səcdə etməlidir. Bəxtimi görənlər olub söylürsünüz və tapmayacağında da geri dönən deyiləm. Onu da söylüyorum. Tapdınız mı, Cığatil xanım? Qulağıma təzə xəbər çatıbdır. Deyirlər, bəxtimi görənlər olub. Qurban olum, hürkütməyin, amandır. Deyirlər, bəxtimi görənlər olub. İstəyiblər, gətirə bilməyiblər. Sahibinə yetirə bilməyiblər. Qaldırıblar, götürə bilməyiblər. Deyirlər, bəxtimi görənlər olub. Nur düşməz dibinə yanan çıraqdan. Bəxtinə bax deyirlər hey qıraqdan. Dərbədər düşmüşəm mən axtarmaqdan, deyirlər bəxtimi görənlər olur. Dağda səyahət torun qura bilmədi. Necə axdı sellə sara bilmədi. Rəmmallar tas qurdu, görə bilmədi. Deyirlər bəxtimi görənlər olur. Cığat eləm, nə bilim haçan gələm. Ayağımda çarıq, əlimdə qələm. Tapanacan geri dönən deyiləm. Deyirlər bəxtimi görənlər olub. Deyirlər bəxtimi görənlər olub. Müəyyən hissəsini tapmışam. Aha. Bu kitabların işıq üzü gördükcə, nə bilim harda sabah bu belə bir bu şeirlərlə, verilişlərlə elə sən heç onda bilmirdim nə axtarırmışam, hansı bəxti niyə axtarırım. İndi görürəm ki, elə axtardıqlarım bunlar imiş. Biraz tapmışam. Ümumiyyətlə bəxt insan özü tapır, yoxsa insan bəxtinin dalınca düşməlidir? Mən onun izahını belə bir sadə fəlsəfi fikirlə deyim. İnsan dünyaya gəlməmişdən onun bəxti yazılır. Alın Siz ona yazısı. inanın. Aha. Allah yazısı, Allah Taala yazısı o var. Ancaq insan daim o bəxtini axtarmalıdır. İnsan bəxti yazılsa da ancaq yerdə, kainatda insan öz bəxtinin yollarında özünü fəda etməlidir. Xoşgüzaran üçün, yaxşı yaşamaq üçün, yaxşılıq etmək üçün ən başlıcası. Ən məşhur filosoflar kasıb adamlar olur. Ancaq nə qədər sadə, nə qədər müdrik, nə qədər... Onun üçün dünya varı heç nədir. O eləsi var deyir, hə, bəxtim yoxdur. Maşını da alsaydım lotereyada bir nömrə səhv düşdü. O yox, o Allah Taala yazıb. Artıq sən onu çalışsan da edə bilməzsən. Elə şey var ki, onu əldə etmək olar. O insanın Allah Taala deyir, səndən hərəkət, məndən bərəkət. Bu həmişə bu belə niyyətdə olmalısan. Yoxsa mən neyniyim ancaq alınmaz. Çünki bu yazılmıyor. Bəxtimə yazılmıyorsa bu mümkün deyil. Bəxti axtarmaq çox üzr istəyirəm. Sadəcə ağılla, dərraki ilə hərəkət etmək deməkdir. Amma belə o alın yazısı yazıdır. Mən bir şeirimdən bir parça deyəcəm. Çünki o uzundur, onu desəm uzun çəkər. Hə, orada deyirəm ki, insanam, yana-yana yaşamaq öyrənirəm. Alnımdakı yazını daşımaq öyrənirəm. İpim dolaşıq düşüb, daş yumaq öyrənirəm. Məsələm çox qəlizdir, açılmır, fəğandayam. Mən həyat məktəbində hər gün imtahandayam. Bu alın yazısı da var, amma bu axtarmaq da ki, sadəcə ağılla, dərraki ilə hərəkət etmək deməkdir. Elə deyilmi Nizaməttin? Bəli, bəli. Mən də elə, mən fikrimiz üstə düşür. Mən dedim, sevmirəm, sən də inandın. Nə yazıq, duymadın, ən böyük yalanım budur. Belə söyləmişsiniz. Sənə bir əzabı qənimət sandım. Gizlicə alışdım, gizlicə yandım. Mən dedim, sevmirəm, sən də inandın. Duymadın, ən böyük yalanım budur. Nə tez inandı Cığatel xanım? Hə, görürsün, bax, bu inanıb. Amma məsəl üçün, bir inanmayanda deyir ki, yox edir. Boynuna al ki, de ki, səni sevirəm, bütün hərəkətlərini. Deməli, orada belə, onu bax, bu sözə şəxsən istəyirəm, bir gözəl şeirlə cavab verəm. Hə, buyurun, olar. Deyirsən, al boynuna, de ki, sevirəm səni. Necə alım boynuma? Mən səni sevmirəm ki. Gəl dost kimi danışaq. Dərdimi deyim sənə, sevmək beləmi olur? Mən səni sevmirəm ki. Ağlayıram yaşımla yanağımda olursan. Gülürəm gülüşümlə dodağımda olursan. Baxıram gah solumda, gah sağımda olursan. Sevmək beləmi olur? Mən səni sevmirəm ki. Gecələr ay görsənir, ayda görürəm səni. Aldığım hədiyyədə payda görürəm səni. Əyilirəm su içim, çayda görürəm səni. Sevmək beləmi olur? Mən səni sevmirəm ki. Xəbərin yox, hopmuşam. Gəzirəm, qanındayam. Ayrı gəzən cəsədim, ruhumla canındayam. Bircə sözünə bəndəm, çağırsan yanındayam. Sevmək beləmi olur? Mən səni sevmirəm ki. Nədənsə sevinirəm mən səni şad görəndə. Xoşum gəlmir adının yanında ad görəndə. Qısqanclıqdan ölürəm yanında yad görəndə. Sevmək beləmi olur? Mən səni sevmirəm ki. Deyirsən cığat elə, de ki sevirəm səni. Sənə sevirəm desəm, Bitirəcəksən məni. Ölüm, zülüm söylədim ürəyimdən keçəni. Daha nə istəyirsən? Mən səni sevmirəm ki. Əla. İstəyirəm bu şeir məclisinə bir qədər də musiqimiz rəng qatsın, Rəvanənin ifasını dinləyək. Günlərin ötüşür bir uyum kimi, dərədən dərəyə axan su kimi. Günlərin ötüşür bir uyum kimi, dərədən dərəyə axan su kimi. Sevgilim hər cay bir ahu kimi. Sevgilim hər cay bir ahu kimi. Hicran dağlarını aşar mı söyle? Hicran dağlarını aşar mı söyle? Sensiz də zövqü var bağın baharı. Açan çiçəklərin, ürkən quşların, sənsiz cənnət olsa kainat yarım. Heç mənim ruhum oxşar mı söyle? Heç mənim ruhum oxşar mı söyle? Söyle, heç mənim ruhum oxşarmı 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 söyle. Çox sağ olun, minnətdarıq. Musiqisi bizim görkəmli sənətkarımız Əli Baba Məmmədova məxsus idi. Sözləri isə Mikayıl Müşfiqə aid olan gözəl bir ifa. Təşəkkür edirik. Bugün ümumiyyətlə necə idi? Musiqimi sizin ruhunuza Çox, təsiri necə idi? Yəni dediyim kimi bəşər evladı dünya gələndə, yəni təbii ki, heç danışmırmışlar bir-biri ilə. Ancaq insanlar bu musiqini təbiətin özündən kəşf ediblər. Siz görmüsünüz, külək bərk əsəndə ağaclara, qayalara dəyir, bir səs çıxardır. İnsan təbiətin özündən öyrənib bu musiqini. Sonra alətlər və s. təkimləşir, sadıqsandan başlayır o tar, təkimləşdirir, artıq 11-12 simli eləyiblər. Vaxtilə bu Orta Asiya ölkələrində bir simli də var, üç simli də var. Gitar, sitar, nə deməm, belə var da, indi mən musiqiçi deyiləm, ancaq hər halda. Musiqinin qanadlarında məni apardı, dünyanı yenə gəzdirdi, gətirdi. Amerikadan belə. O gəzdiyiniz yerləri bir daha xəyalə gətirdiniz. İndi ikinci bir şey də, qoy bu şeiri deyim, ancaq bu yeri gəlib deyirəm. Dayaqsız heç nə olmasın. Xalq musiqisinin inkişafı 10 il bundan qabaq da, indiki də, baxın. Tara, musiqiyə, saza, nə qədər televiziyamız, elə ictimai televiziya, mən təşəkkürümü bildirirəm. Xalqla bağlı nəfəs alan hansı televiziyalar olsun, mən ona təşəkkürümü bildirirəm. Bayağı verilişlərin düşmanıyam. Çünki bizim mentalitetə, bizim xalqımızın adına xələl gətirən hər bir işin dayağı olmalıdır. Mən bir dayağı var şeir oxuyum, oxucular da, dinləyicilər də hər halda bundan bir ibrət götürərlər. Nəsihətnamə şeiridir. Dinlə məni, bəşər oğlu, sözün sözə dayağı var. Anla məni, məhşər oğlu, yüzün yüzə dayağı var. Qalanarsa adi ocaq, qorunarsa odu ocaq. Məhəbbətdir, odu ocaq, közün közə dayağı var. İnsan olsa halal hümmət, razı qalar bəşər ümmət. Sən əyriyə etmə minnət, düzün düzə dayağı var. Atalardan qalıb məsəl, ürəyini eylə məşəl. Üzdə qalar xeyr əməl, izdə qalar xeyr əməl, izin izə dayağı var. Sazı ələ alsa aşıq, verər məclisə yaraşıq. Tellərində yaşar işıq, sazın saza dayağı var. Dağlar dayanar üz-üzə, həyən olar dərə düzə. Bir örnəkdir bəlkə bizə, üzün üzə dayağı var. Nə axtarsan düzdə axtar, nəsihəti sözdə axtar, zaməddini gözdə axtar, gözün gözə dayağı var. Yəni, dayaqsız heç bir şey yoxdur. Heç bir şey yoxdur bu həyatda, bəli. Elə də həyat birbirimizi yaxşı anlasaq, birbirimizə düz yol göstərsək, yaxşı məsləhətin özü yaxşı dayaqdır. Bəli. Elə deyil. Elə bu səbəbdəndir ki, yəqin ki, Cüğətai xanım da söylür ki, insanlarda mən də İlqar Vəfa axtarıram. Bundan öncə isə demişsiniz ki, misrada söyləmişsiniz ki, mən şairəm, aşıqla mı deyişim, Allah hamı dövran zaman dəyişim. Günahsızdır bu dünya ilə nə işim, insanlarda İlqar Vəfa gəzirəm. Bu İlqar Vəfanı hələ də gəzirsiniz, yoxsa axtarıb tapa bilmirsiniz? İlqar Vəfa elə bir şeydir ki, onu insan ömrünün axırına qədər gəzir. Bəzi müəyyən cəhətlərdə bəzən tapdığımız məqamlar olur, o elə konkret deyil axı, bunu tapdın, bununla da qurtardın. Bitdi, bəli. Bugün sabahın ayrı tələbatı var, birisi günün ayrı tələbatı var, hərəsini ayrı-ayrı vaxtda axtarırıq, hələ bilmirəm indi axırı nə olacaq. Amma Zahməddin müəllim bu mentalitetimizdən danışdı, dövran zamandan danışdı. Mən elə bu sırf ictimai kanal olaraq, çox milliliyimizi qoruyan bir kanal olaraq, yenə bayaq da təşəkkür elədim, bir daha təşəkkürümü bildirirəm. Amma bu şeir əhatəsində də Zahməddin müəllim, bu yaxınlarda başıma bir iş gəldi. Yaxınlarda yəni də onlar da biraz, onlar bir neçə ay. Təsəvvür eləyin ki, şeir deyirəm, çox üzr istəyirəm tamaşaçılardan da, hər kəsdən də. Deyirlər ki, bəs yox, şeiri Biz Avropaya doğru gedirik. Şeirin də qafiyəsi olmasın. Biraz yeni yox. Şeir bir cümlə də mənası varsa o özü bir misrada da əsas odur ki, bəli. Orada məni biraz belə deyim, tənqid elədilər. Onda götürüb yazmışam. Əgər deyə bilərəmsə də, əgər mümkünsə deyim o şeiri. Şair dostum, yazanda qafiyədən qaç dedin. Dünya müasirləşir, gözlərini aç dedin. Yeni dəbdə şeir yaz, aləmə nur saç dedin. Məsləhəti sevirəm, sən dedin, mən dinlədim. Heç xəbərin olmadı dinlədikcə inlədim. Deyirsən, soyundurub şeirimi lütmü edim. Mayasız xəmir qatıb kündəmi kütmü edim. O gözə görünməzi göstərib bütmü edim. Bir kitabım, son sözüm la ilaha illallah. Arxasınca gələn söz Mühəmməd Rəsulillah. Şairlik haqdan gəlir, nə məktəb, nə mədrəsə. Kimdir şair söyləyən, şair olmayan kəsə? Söz sözə dayaq olub, oxşamasa səs səsə. Nə nəğmə nəğmə olar, nə çağlayar kaman, tar. Döynən ürəyin də bir ahəngi ritmi var. Layla dedim, yat dedim, qızıl gülə bat dedim, qızıl gülün içində şirin yuxu tap dedim, uyğu vaxtı bitəndə balamı oyat dedim. Bu ahəngi pozanda yuxum ərşə çəkilir. Nə gecəm gecə olur, nə səhər dan sökülür. Ruhuma yad ruhları qarışdıra bilmərəm. Özüm öz vicdanıma qarşı dura bilmərəm. Əynimə yad libası yaraşdıra bilmərəm. Ədalı əbam, çuxam, naxışlı çarığım var. Çoxu həsəd aparır, baxışlı çarığım var. Vaxtsız yazılan şeir, təbsiz yazılan şeir, vaxtsız açan bir çiçək. Tezcə solub gedəndir, görünməmiş bir ləçək. Nə qoxlayan olacaq, nə yar yara biləcək. Sonra umud küsəcək, sevilmədim deyərək. Mən deməyim, siz deyin, belə çiçək nə gərək? Qurban olub şeirimin üzündə ürbəndinə. Duyan duyub anlasın, kim güvənir kəndinə? Bir misramı vermərəm, yadın neçə bəndinə. Qoy bürünüm palaza, mən sürünüm el kimi. Yaşasam yaddaşlarda, qalımcığa tel kimi. Bax, bunu şəxsən ictimai kanala hədiyyə eləyirəm, bax bu şeiri. Çox sağ olun. O milliliyimizi qoruduğuna görə. Təbii. Mən əgər bu məclisdə, yəni mənim hər bir şairi məşhur edən bir şeiri var. Bəli. O şeiri deməsəm, məndən xahiş edirlər. Yəni tamaşaçılar da, dostlar da, çox məclislərdə də, aşıqlar da ki, o şeiri dedi. Bu qazaq ləhcəsində həncərsən sözü necəsən deməkdir. Nə tərsən. İndi çox ancaq həncərsəndən də həm bir xoşovqat yaranır. Həm də elə bil hər tərəfli hər tərəfli xəbər alırsan. Artıq sizə müraciət edəndə də mənə gəlir belə deyirlər. Mütləq. Təq edər. Bəli, bəli. Zəhmətli mənim havacı. Professoru da, akademik də, şairi də, fəhləsi də, neftçisi də hamısı mənlə həncərsən danışır. Xəyal məni lap uzağa apardı. Gah bürküyə, gah sazağa apardı. Qanadında düz qazağa apardı. Köç əskərdə xəbər aldı bir pəri. Ağrın alim, həncərsən, həncərim. Belə səfər heç girməzdi yuxuma. Xanlıqlarda çatdım boya, buxuna. Doğma yurdum möcüzədir çoxuna. Elat görmüş burada Sultan Səncəri. Ağrın alim, həncərsən, həncərim. Aman Allah, keçən günlər hardadır? El obamın yaylaqları dardadır. Yaddaşımın yadında da vardadır. Qulançarı, cıncılımı, pəncəri, ağrın alim, həncərsən, həncəri. Ömrüm boyu erkən durub gec yatdım. Hər arzumun istəyinə mən çatdım. Aya, qismətimin ruzusunu oyatdım. İndi deyin, kim istəməz bir qurutdu xəngəli? Ağrın alim, həncərsən, həncəri. Bal kimidir mahalının ləhcəsi. Ətirlidir torpağında bağçası. Məclisləri, sazın, sözün boğçası. Kəsəmənli, ağköynəkli, incəli. Ağrın alim, həncərsən, həncəri. Ozan yurdum, şair yurdum, nur yurdum. Müqəddəsin, ocaq yurdum, pir yurdum. Azərbaycan, şimal, cənub bir yurdum. Zaməddinəm, şairlərin cəncəli. Harun olur. Həncərsən, həncərsən. Harun olur, həncərsən. Çox sağ olun. Eşq olsun. Minnətdarıq. Təşəkkür edirik sizə. Biz verilişimizin belə deyək də ilk dəqiqələrində bu haqda danışdıq ki, insanın əhvalı onun sağlamlığına bilavasitə birbaşa təsiri var. Bilirik ki, gülüş də insanın ömrünü uzadır, eləmi? Hətta bu barədə tədqiqatlar da aparılıb Bəli, bəli. bu günə qədər və biz həyatın müxtəlif o problemlərindən, qayğılarından belə deyək də yaxa qurtarmaq istəyirik, bəzən qaçmaq istəyirik, eynimizi açmağa çalışırıq. Elə mənə elə gəlir, siz də bax bunu düşünərək, məsələn bax bu kitabı təqdim etmisiniz oxuculara. Söhbət Tuşməzə əhvalatlar kitabınızdan gedir. Bax bu sərçağı mənə elə gəlir, elə insanların da əhvalını yüksəltsək və onların üzündə bir təbəssüm yaratsaq çox yaxşı olardı. Bu sizin başınıza gələn əhvalatlardır, Bəli. eləmi Qaməttin müəllim? Birinci bu mənim Bəli. özüməm. Cavan. Aha, cavab vaxtınız, bəli. Mən də baxımdan mən Elə, anadan ağsaçda olmamış. Deməli, deyim sənə, şeir yazmaqda, məzəli əhvalatın yanından keçmək də, yazmamaq da, qələmə almaq da mənim üçün bir günah sayılır. O iki kitabdır. Turşməzə əhvalatlar, ikincisidir, bu ikinci bəli. kitabdır, birinci də var. Yəni bu həyatda olmuş, özüm iştirak etdiyim, gördüyüm və həqiqi olan bir gülməli əhvalatları mən qələmə almışam. Bu kitab hazırlananda bizim bir Arif Baxşəli var, kompüter dizaynını o yığıb. Danışdıq ki, hamısını yığıb diskdə Qara-Qara metrosunun görüşək çıxışında. Mən də 8-ci kilometr bazar var, oradan bazarı eləyib gəlirəm yoldaşımla. Avtobusdur, oturmuşam. Mən qabaqda oturdum, o da arxada oturubmuş. Camaat da çoxdur. Mənə zəng edir. Axı, vaxta 3 dəqiqə qalıb, biz də çatırıq. Zəng edir. Zəng etməmişdən də, yəni, elə bilirəm ki, bu səsi mən eşidirəm hardansa. Elə bilir ki, hardansa eşidirəm. Görürəm, mən telefonu götürdüm, mən də danışıram, o da danışır. Camaat gəl mənə baxır, gülür, gəl ona baxır, gülür, gəl mənə baxır, gülür, gəl. Sonradan bildik ki, ikimiz də bir avtobusdayıq. Qışqıra-qışqıra danışırıq. Və ikimiz də görüşə gedirik. Yəni, belə əhvalatlar xoş ovqat yaratmaq üçündür. Mən bizim xalqı, şair xalqdır, xoş ovqatlı xalqdır. Vallahi insanların üzünə, simasına baxanda olacaq, bəli. Onun daxili aləmini oxumaq olur. Mən həmkarlar işləmişəm uzun müddət. Ona görə insanları yerişindən də tanıyıram. Təmasda hansı xislətdə olduğunu da tanıyıram. Bizim xalqa gülüş daha çox yaraşır. Bəli, doğrudur. Bizim xalqa vüqarlıq daha çox yaraşır. Dünya xalqlarını bas, cərgə düz genlərlə, cərgə düz Azərbaycanlı mütləq tanıyacaqsın. Birinci onda bir baxışında nurluq var. Bir sifətində bir nurluq var. Bir işıq var sanki. Bəli, işıq var. Onun bir xoş ovqatı var. Bəli. Bir məğrurluğu var. Ancaq başqa hallarda vallahi onu görmək olmur. Bilmirəm, gün mü çox qaraldı? Yəni zəncirlər. Bilmirəm, sarı millət də var, qara millət də var. Bir qədər soyuqqanlı millətlərdir, bəli. Yəni, mən efir vasitəsilə bütün xalqımızı səhəri xeyir olsun deyirəm, sabahlar xeyir olsun deyirəm. Uğurlar arzulayıram, başladıq işlərdə uğurlar arzulayıram. Gənclərimizə saf məhəbbət arzulayıram. Qoy onlar saadətlərinə qovuşsunlar. Qoy halallıqla, belə ləyaqətlə, üzlərində rübəndlə qızlarımız, biz onu hara itirə bilərik? Aparıb itirmək istəyirlər, biz onu qoymarıq. Elə şairlər birinci cərgədə zirək kimi dayanıb. Xanəndələrimiz də, musiqiçilərimiz də həmişə onu təbliğ etməliyik. Hamınıza xoş ovqat arzulayıram. Bizim də şeir, muğam sovqatımız tamaşaçılara. Təbii budur. İndi nə qədər qəbul elədilər, əks sadası bilinəcək. Təbii. Dinləyək mi? Elnurun ifasını dinləyək hal-hazırda. Bu cür maraqlı söhbətlərimizdən sonra musiqi yeridir. Bir armağanım da var, balacadır o da. Sovqata bir bayatı ilə başladı, bir bayatı kimi bir şeylə də mən qutarım. Xatırla məni, balaca bir 4 sətirdir. Gününüz xoş keçəndə, yaxşı dostlar içində, elə özüm biçimdə xatırla məni. Təşəkkür edirəm. Qoy belə xatırlasınlar bizi. Mehribanlıq görmək bir məhluqadan küsmüşəm. Mehribanlıq görmək bir məhluqadan küsmüşəm. Gündə yüzəl eylən qəlbi qaradan küsmüşəm. Şəninə dedim şirin söz, bir şey ondan dadmadım. Bu səbəbdən ağzı şəkər dilrubadan küsmüşəm. Ölürəm ayda. Aşiqə bax, mənə qəm olub aşiq. Dolub ürəyimə cəm olub aşiq. İçib qan şərabın dəm olub aşiq. Barışmaram, daha qəmdən küsmüşəm. Mən torpağam, əkilib ləklənmişəm. Mən duyğuyam, xəyalla təklənmişəm. Telli sazam, zil üstə köhlənmişəm. Enənmərəm, daha bəmdən küsmüşəm. Şərbət olmaz, şirini az, qəndi kəm. Su saxlamaz, olsa çayın bəndi kəm. Yaxşı nə var, elə hamısı kəmdi kəm. Cürət eləm, yaxşı kəmdən küsmüşəm. Bir qədər mən istədim, sındırdı könlüm şin seçdin aman. Ay canım, aman. Daş bağrına sadı sahib, cəfadan küsmüşəm. Çünüma yerdə Çünüma yerdən küsənlər bir məsəldir xalqara. Küstüyüm bircə deyildim, aşinadan küsmüşəm. Gördüm əvvəlki binası yanıb etmək deyil. Vadifa əsli budur, mən bu binadan küsmüşəm. Anacan bağrımı da eyləmişəm, gözlərimi giryan eyləmişəm. Anacan bağrımı da eyləmişəm, gözlərimi giryan eyləmişəm. Çox sağ olun. Biz axı söz vermişdik sizə ki, bugün xüsusi bir repertuar seçilib və inanıram ki, bəyənildi tamaşaçılar və dinləyicilər tərəfindən. Bizim verilişimizin bir ənənəsi var. Bilmirəm, bilənlər bilir, elə sizə də çatdırım. Heç bir yerdə oxumadığınız bir şeiri bizim proqramımızda mütləq gərək siz oxuyasınız, hər ikiniz. İndi düşünün, daşının, görün bu hal-hazırda ürəyinizdən keçən şeiriniz hansıdır? Qələmin mürəkkəbi qurumayıb. Elə səhər-səhərdir. Tamaşaçıların da əhval-ruhiyyəsini qaldırar. Biraz da baməzə şiirdir. Amma bunun gərək əvvəlindən necə yaralar mütləq deyəm bu şiiri. Təbii. Necə yaranıb onu. Necə yaranıb? Deməli, mən bu yaşımda təzə-təzə gedib saz öyrənirəm. Bir 7-8 hava öyrənmişəm. Çox üzr istəyirəm. Səhər saat 7-dir. Bu havanın bir yeri yadıma düşüb deyirəm, ay Allah. Bunun burası belə idim. Durmuşam bunu çalmağa ki, görüm yadımdan çıxmasın. Bu uşaqların atası da üzr istəyirəm, dedi ki, əşi saat 7-də saz mı çalarlar? İndi bu hirslənib bilmədim, bunun könlünü necə alam ki, bu dalaşmasın məndən ki, saat 7-də saz çalmaq olar. Deyirəm ki, səhər-səhər sevgili yar, bir gözəl sözlə necəsən? Alma yanaq, billur buxaq bu qara qızla necəsən? Xub qəmzəsi nazı ola, bu qızdan haq razı ola, sinəsində sazı ola, bir telli sazla necəsən? Sevgidən çələng toxuya, ətrini gül tək qoxuya, saz danışa qız oxuya, bir gözəl, bir xoş avazla necəsən? Elə də hava soyuqdur. Deyirəm ki, təbiətdə fəsil haça, durna iki səmtə uça, qar üstündə çiçək aça, qış günü yazla necəsən? Qaynayanda, daşanda sel, bir qayadır tərpətməz yel. Bax, odla oynayır cıratil, atəşlə, közlə necəsən, bu qara qızla necəsən? Əla, şairlə bir evdə yaşamaq bu çox maraqlıdır, doğru, çünki hər an insanın biraz da könlünü bunu danışdım yaşamaq. ki, tamaşaçıların əhval-ruhiyyəsi daha gözəl olsun. Lap yaxşı. Bizim, yəni eldə bəlar dedim, bir xəngəl məsələsi var. Bəli. Ellərimiz lap qədimdən ad verib. Düşübdür dillərə adı xəngəlin. Daş salahlı qurudu ilə dad verib. Qalıb damaqlarda dadı xəngəlin. Xırmandan yazılar onun fərmanı. Buğdanı üydər el dərmanı. Ağzı xamırlıdır onun dərmanı. Onlar boyatında dadı xəngəlin. İndi hacıyam, ancaq təbliğ etmirəm. O vaxt yazmışdım onu. Dostlar, zahmətini qoymayın lağa. Xəngəl qonaqlığı düşər hər çağa. Bircə sualım var, ay Şamil qağa. Ancaq bir Tofiq qağa da var, o da deyir, niyə mənə yazmamısan? Bircə sualım var, ay Tofiq qağa. Olur mu cərməsiz adı xəngəlin? Damaqdan getməmiş dadı xəngəlin. Bizi yada salıb çağırdığınıza görə təşəkkürümü bildirəm. Bütün, bax, bu texniki heyətə səhərdən bizim nazımızı çəkib, bizi lentə köçürdən, tarixləşdirən bu el oğullarıma və bizimlə bərabər xalqımıza, Azərbaycanlara, dünya xalqlarına muğamat kimi çatdıran, sevdirən sizə, musiqiçi qardaşlarıma, bacıma təşəkkürümü bildirirəm və bütün xalqımıza ən qiymətli dünyada vaxtdır. Vaxtını itirsən, bəxtini itirərsən. Ancaq o 2 saat oturub bizim belə xoş ovqatlı sovqatımıza qulaq asmaları, onun əvəzini biz heç nə ilə verə bilmərik. Elə ona görə də siz söylürsünüz ki, vaxtı sərf etməyin yararsız işə, vaxtı boş keçirmək deyildir peşə. İnanırıq ki, bugün də bizi izləyənlər vaxtlarını boşa keçirtmiş olmadılar, elə mi Cüğətir xanım? Bunu zaman göstərər təbii ki. Mən də elə Zaməddin müəllimin fikirlərinə qoşuluram. Allah sizə can sağlığı versin deyirəm. Bir şeirin bir bəndi var, çox deyən deyiləm. Deyir ki, bir atəş olub ya oddan çıxıb, torpaqda qaynayıb buluddan çıxıb, gözə görünməyib ya yaddan çıxıb, Cüğətir adında birisi qalıb. Daha bu şeiri heç yanında oxuyan deyiləm. Həmişə küsərdim ki, bəs mən niyə? Mən sizə çox təşəkkür edirəm. İctimai kanala bir daha təşəkkürümü bildirəm. Sizlərə öz minnətdarlığımı bildirəm. Bu gözəl musiqilərinizlə siz də bizlərə elə biraz da bu coşmağımın bax bir böyük səbəbi bunlar. O qədər gözəl ifa elədilər, o qədər gözəl müşayiət elədilər ki, sizlərə minnətdarlığımı bildirəm. Bizi dəvət elədiniz. Çox sağ olun. Bugünkü söhbətlərinizlə, bugünkü şeirlərinizlə bizim əhvalımızı, həmçinin musiqiçilərimizin də ovqatını çox yüksək etdiniz. İnanırıq ki, biz bu müsbət enerjini bizim tamaşaçılarımıza, dinləyicilərimizə də bugünkü gündə ötürə bildik. Artıq ayrılıq vaxtı gəldi, çatdı. Gələn həftənin bazar günü görüşməyə ümid edirəm. Siz sağ, biz salamat. Dağda gəzən qız, sona kimi süzən qız. Bağça bağda gəzən qız, sona kimi süzən qız. Qara telin hər yanı dəstə dəstə düzən qız. Qara telin hər yanı dəstə dəstə düzən. Gəl, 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 gəl ay, belə ceyran sevgilim. Dur gəl, dur gəl ay qız, belə mənim öz gülüm. Gəl, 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 gəl ay qız, belə ceyran sevgilim. Dur gəl, dur gəl ay qız, belə mənim öz gülüm. Nə gözəl qamətin var, üzün ay kimi parlar. Məni aldatma oğlan, qaş göz oynatma oğlan. Şirin şirin danışın, məni aldatma oğlan. Şirin şirin danışın, məni aldatma oğlan. Gəl, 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 gəl ay, belə ceyran sevgilim. Dur gəl, dur gəl ay, belə mənim öz gülüm. Gəl, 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 gəl ay, belə ceyran sevgilim. Dur gəl, dur gəl ay, belə mənim öz gülüm. Yolunda durma oğlan, boynunu burma oğlan. Yolunda durma oğlan, boynunu burma oğlan. Mənə hərdən söz atır, qaş göz oynatma oğlan. Mənə hərdən söz atır, qaş göz oynatma oğlan. Məni yoldan etmə, belə ey cavan oğlan. Gəl məni incitmə, belə mehriban oğlan. Məni yoldan etmə, belə ey cavan oğlan. Gəl məni incitmə, belə mehriban oğlan.